Buyurun, adınız, familiyanız, ünvanınız? Sultan Özümşüd Əsimranov, Muğanlı kənd sakini. Problem nədir? Bir neçə il bundan əvvəl Cənab Kamaləddin Heydərov, Abid Şərifov burada olarkən, sürüşmənin əlaqəli. Birinci mənim evimi göstərdilər ki, təhlükə altında olduğu üçün bu evi köçürmək lazımdır. Sağ olsunlar, o, gözəl bir evlər tikdilər. Evləri tikəndən sonra burada Şamax rayon icra başçısı xəlbilə yığdı cəmatı idxırdı elədi. Kimə iki otaq verilməlidir, kimə iki otaq verilməlidir. Mən 9 nəfər ailə üzvünə iki otaqlı ev verib. 2 nəfər olanlara 3 otaq verib. Bunu burada birinci başlıca bu işi eləyib Şeydayev Təyyar. Onun köməkçisi var ki, Azayev. Seymur Azayev. Sonra orada Qasım müəllim var, Ağa Mustafa var, kimlər var? Bunlar hamısı bu işin içərisindədirlər. Mən xahiş edirəm ölkənin prezidentdən, hörmətli prezident, mənim ailəmə sahib çıx. 9 nəfər ailə üzvüm qalmışıq bu dərənin dibində. Bizə yiyə durub, mənim ailə üzvlərim, sizə səs vermişik. Səs vermişik sizə, sizə inanıb sizə səs vermişik. Mənim ailəmə sahib çıxın, ev uçub gedir. Mən 9 nəfər ailə üzvünü 2 otaqlı 50 kvadrat yerə sıxışdıra bilmirəm. İndi sizin gördüyünüz bu evim 140 kvadratdır. Mən 140 kvadrata elə bir təhər yerləşirəm. İndi mən 51 kvadrata necə yerləşim? Tikdikləri evlərdə ki, gedib görmüşsünüz hamımız nə vəziyyətdədir. İndidən onun pəncərəsi yox, nə padalok düşür. Mən yenə üzümü tuturam ölkənin prezidentinə, cənab prezident. Dəfələrlə sizə məktub yazmağımıza baxmayaraq, yəqin ki o məktublar sizə çatmır. Çatsaydı bizə bir əlat qırardınız. Mən artıq yığılmışam, bilmirəm nə edim. Ailəmin, uşağımın qarşısında mən heç nə eləyə bilmirəm, aciz qalmışam. Bizə sahib çıxın. Bizim işimizdə Şamaxı rayon icra başçısı, prokurorluq yox. Sizin tərəfinizdən bir nümayəndə gəlsin, bu yoxlanış aparsın. Görək kimlər iki otaqlı tutmalıdır, kimlər üç otaqlı da. Mən xahiş edirəm, hörmətli prezident, bizə sahib çıxın. Çox sağ olun.